Salam əziz izləyicilər, əvvəlcə sizə təşəkkür eləmək istəyirəm hamınıza. Kanalımı izləyirsiniz, amma sizə bir dənə məlumat verim. Deməli, orada statistika yazılır, 92% izləyicilər abunə deyirlər kanala. Yəni, sadəcə videoları izləyirlər, amma abunə deyirlər. Əgər məlumatlandırıcı, belə deyək də, mən obyektləri, evləri, hər yeri çəkirəm. Şəhərdə, rayonlarda. Əgər sizə lazımlı məlumatlar varsa, bir dənə kanalıma orada abunə olsanız, o da mənim üçün dəstək olar ki, mən də işimi daha yaxşı genişləndirə bilərəm. Deməli, mən hal-hazırda 4-cü mikrorayon dairəsindən Əcəmi tərəfə gedən, 4-ün qrubuna düşən, Tərlan Şadlı Saray tərəfdən 4-ün qrubuna düşən əsas bu işlək yolun kənarında bu gördüyünüz şirniyyat sexini icarəyə verirlər. O barədə sizə məlumat vermək istəyirəm. Aha. 200 kvadrat bir yaşayış yeri olar bir dənə içəri. Burada deməli lazım olan bütün avadanlıqlar var və otaqlar var. Burada yəni şirniyyat sexi üçün istifadə olunan hər bir şey var. Sadəcə bu əgər verilsə icarəyə, bu veriləcək boş. Çünki bu, həmin bu hal-hazırda işlədənlərin redikdə əhtaclarıdır. Əgər buranı götürmək istəsəz, bura olacaq, sizə veriləcək boş 200 kvadrat və aylıq 3000 manat dəyərindən təklif olunur. Kimə maraqlıdırsa, aşağıda telefon nömrəsi var, zəng eləsin, danışaq.